Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətində AzTV-də daha bir ciddi kadr islahatı baş verib. Kanalın sədr vəzifəsini icra edən Rövşən Məmmədov Mədəniyyət kanalının müdir müavini Nadir Axundovu işdən azad edib. AzTV-nin yeni sədr əvəzi Nadir Axundovun yerinə tanınmış aparıcı Emin Şahzadanı təyin edib. Xatırladaq ki, Nadir Axundov keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovla bacanaqdır. Məlumat üçün bildirək ki, Axundov AzTV-də əsas söz sahiblərindən və toxunulmaz şəxslərdən biri olub. Venezuelada yaşayan siyasi durğunluq küçə mitinqlərinə səbəb olub. Müxalif qaynaqlar etiraz aksiyalarında yaşanan qarşıdurmalarda 26 nəfərin öldüyünü, 364 nəfərin həbs olunduğunu bildirir. Ölkədə küçə nümayişləri davam edir. Həftənin əvvəlində 27 hərbiçinin xalqı ayağa qalxmağa çağırması və ardınca təslim olmaları ilə başlayan, gecələr daha şiddətlənən nümayişlər azalsa da davam etməkdədir. Qeyd edək ki, parlamentin spikeri Juan Guaidonun prezidentliyi 34 Amerika qitəsi ölkəsi və bir çox dünya ölkələri tanıyır. Türkiyə, Rusiya, İran və bu kimi ölkələr isə Maduro'ya dəstək çıxır. Ekspert dairələri və bir çox dövlət Venezuela'dakı hadisələrin birbaşa ABŞ tərəfindən planlaşdırıldığı bildirilir. Əli Kərimlinin miting keçirib sona dək gedəcəyi haqda açıqlamasına Milli Məclisin deputatı Sahib Əliyev münasibət bildirib. Deputat açıqlamasında bildirib ki, onun dediklərini ciddiyə almaq olmaz. Kərimlinin söylədiklərinin ciddilik dərəcəsini məndə atom bombası var. Onu İravana atacam, sonra da gedib orada kebab çəkəcəm deyə məhsulda birgə miting etdiyi, adını deməyə ehtiyac duymadığım partiya sədrinin söylədiklərindən heç nə ilə fərqlənmir. Orasına da bilmirəm ki, sona dək gedəcəm deyə Əli Kərimli haranı nəzərdə tutur. Onun gedə biləcəyi yer hakimiyyətin göstərdiyi məhsul stadionu, dönəcəyi yer isə evidir. İndiyə qədər bircə dəfə olmayıb ki, Əli Kərimli öz yanında olanlara, öz tədbirincə desək arxasında dayananlara verdiyi sözü tutsun. Hər kəs bilir ki, öz lideri Əbülfəz Əlçibəyə xəyanət edib. Komandası və ya məsləkdaşı hesab olunarsa da, o sıradan, ona görə də indi həmin adamlardan heç biri ətrafında deyil. Bəzən deyil ki, onlar satıldılar. Belə çıxır bircə ondan başqa hamısı satqındır? Əlbəttə ki, yox. ABŞ Venezuela'dakı siyasi böhran fondunda öz vətəndaşlarının təhlükəsizliyinin təmin olunması üçün istənilən tədbiri görməyə hazırdır. Bu sözləri ABŞ dövlət katibi Mike Pompeo deyib. Mən spekulyasiya etmək ya da hipotetik vəziyyət yaratmaq istəmirəm. Vətəndaşlarımızın təhlükəsizliyini təmin etmək üçün mümkün olan hər şeyi etməyə hazırıq, Pompeo bildirib. Onun sözlərinə görə, ABŞ-da Venezuela'dakı vəziyyətlə bağlı fəaliyyətləri koordinasiya edən 24 saat çalışan əməliyyat mərkəzi mövcuddur. We'll be right back.